İsmail ibn İshaq al-Qadi. Bu kimdir bu qazi? Deməli, böyük malik alimlərindən olub. Bağdat şəhərinin qazisi olubdur. Vəfat eləyənə kimi. Çox böyük alimlərdən olub. Hətta bəzən o bir yerə gələndə onun haqqında deyərlər ki, Mədinənin elmini özündən gətirib. Belə bir, yəni tərifli alim idi. Hicrətin 199-cu ilində doğulub və 282-ci ilində vəfat edib. Gör nə deyir? O özü haqqında danışır. Gəldim Abbas xəlifəsi Mu'tədidin yanına. Və o mənə bir kitab göstərdi, deyir. O kitabda deyir, baxdım ki, bütün alimlərin xətaları və tək qaldıqları fətvalar. Yəni, tək tük, nadir hallarda verilən fətvalar, hansı ki, müxalif olub başqa alimlərə, alimlərin icmasına və s. deyir, baxdım ki, alimlərin tək qaldığı məsələlər bu kitabda yığılıb, cəm olub. Və həmçinin də o məsələlər yığılıb ki, hər alim özü üçün o məsələdə dəlilləri yığıb, amma o məsələdə yəni tək qalıb da, yəni dəlilləri zəifdir və yaxud da götürülmür. Və buna dedim ki, ey möminlərin əmiri, yəni bu kitab haqqında da, dedim ki, ey möminlərin əmiri, deyir ki, bu kitabın yiyəsi zındıqdır, deyir, sapıqdır. Bu nədir versən mənə, bu nə kitabdır? O da gör nə deyir, o da deyir ki, buradakı hədislər deyir, səhih deyil. Yəni, qazi İsmail ibn İshaq buna cavab verir. Deyir ki, dedim, buradakı yəni, hədislər rəvayət olunduğu kimidir. Yəni, bununla mənə yəni, bir problem yoxdur. Lakin, burada yığılan görüşlər, rəylər ki var, yəni elə yığılıb ki, alimlərin xətaları yığılıb bura. Ona görə də bütün burada olan sözləri bütün alimlər təsdiqləmir. Hətta o kitabın içində adı çəkilən alimlər var. Onlar, məsələn, misal çəkir, deyir ki, içkini haram görən siğəni haram görmür bu kitabda. Amma elə göstərilir ki, sanki hamısı, sən bu kitab deyir, zındıq elə yazıb ki, sanki bunların hamısı icazəlidir. Fikir ver, yəni alimlərin xətalarını yığıb da bura. Əcəb, bunu mənə nə verirsən bu kitabı deyir. Aydındır, Sübhanallah. Bu tarixdə olmuş hadisədir. Və deyir, məsələn, deyir, içkini, bu kitabdakı müəlliflər deyir, müxtəlifdir deyir. Hərəsi bir məsələdə xəta eləyib. Görsən ki, içkini haram görməyən, siğəni haram görür. Və yaxud da deyir, siğəni haram görməyən musiqini haram görür. Və belə-belə misallar çəkir. Falan məsələdə nə olsun ki, belə deyib. Amma bu biri məsələdə başqa cür deyir axı. Amma bu kitabda yığılıb bu cür adamların sözləri, uzundur, müəllif yığıb. Və sanki elə göstərmək istəyir ki, bunların hamısı icazəlidir. İçki də halaldır güya, güya musiqi də halaldır, siğə də halaldır. Amma onu deyənlər ayrı-ayrı adamların sözləridir. Biri içkini halal görsə də, o bir haramı halal görmür. Siğəni halal görmür. Biri musiqini halal görmür, başqa şey halal görür. Görsən haramlarla qarışıb məsələ. Və deyir ki, Subhanallah, və deyir, hər məzhəbdən deyir, batil yığılıb bura və deyir, xəlifə Mu'tədid bu söhbətdən təsirlənir və əmr eləyir ki, o kitabı yandırsınlar və o kitabı yandırırlar. Yəni, alimlə, böyük alimlə qarşılaşır və ona doğru yol göstərir. O da həmin o zındığın yazdığı kitabı yandırır. Ona görə, qardaşlar, diqqətli olmalıyıq.